Koronavirustan sağalanların sayı artır, yoluxanların sayını kəskin şəkildə üstələyir. Sevindirici haldır. Ancaq rahatlıq verici hal olmamalıdır. Təbii ki, təkamil bu deyil. Bu məsələ növbəti dəqiqələrdə aydınlıq gətirəcəyi. Ancaq ondan öncə isə xatırladım ki, tək Azərbaycanda deyil, dünyada da virusa yoluxma sayında azalma müşahidə olunur. Bizim Azərbaycanda aldığımız nəticə karantin tədbirlərinin tətbiqi nəticəsində alınmış rəqəmlərdir. Amma dünyanın digər ölkələrində doğru deyirsiniz. Vaksinasiyanın da burada rolu vardır. Azalmalarda bir səbəb, əsas səbəb ondan ibarətdir ki, karantin tədbirlərinin düzgün şəkildə tətbiqi və insanların artıq bu prosesə daha anlayışlı yanaşması. Çünki həm kontaktların sayı azalır, həm yoluxmuş insanların təcrid olunmasında müsbət dəyişikliklər var. Belə ki, həm ev şəraitində müalicə alan xəstələrin təcrid olunması baxımından, istərsə də xəstəxanada sağalmaların intensivliyinin artması bu görülən işlərin müsbət effektinin bir göstəricisidir. Şəhərdə sorğu apardıq. Vətəndaşlardan soruşduq ki, sizcə yoluxmanın sayının azalması nə ilə bağlıdır? Baxın, görün cavablar necə oldu. Düşünürəm ki, insanlar daha çox ciddi qəbul etməyə başlayıb. Yəqin ki, insanların qayda qanunu əməl etməsi ilə bağlı olur. Qaydalardan asılıdır. Maska taxmaq lazımdır, spirtlə əllərimizi dezinfeksiya eləmək lazımdır. Şəhərdə müşahidə apardığımız zaman məlum olur ki, vətəndaşlar həqiqətən də qaydalara əməl edir. Elə bunu Elşad Hacıyev də təsdiqləyir. Ümumən vəziyyəti təhlili və analizləri göstərir ki, sərtləşmiş karantin rejim zonasına daxil olan ərazilərdə həyata keçirilən sərt izolyasiya tədbirlərin nəticəsidir ki, koronavirus infeksiyasının yoluxma riskində kəskin azalmalar müşahidə olunur. Əsas hal ondan ibarətdir ki, aktiv koronavirus xəstələrinin artıq ictimai yerlərdə əvvəlki günlərdən fərqli olaraq az müşahidə olunması yaxşı nəticələrdən hesab oluna bilər ki, aktiv koronavirus xəstələri üzərində gücləndirilən nəzarət profilaktik tədbirləri effektiv nəticə verib. Təkcə son 2 gündə Respublika ərazisində 12 aktiv koronavirus xəstəsi ictimai yerlərdə aşkar olunaraq evə qaytarılıb. Ümumən mövcud vəziyyət onu deməyə əsas verir ki, əvvəlki günlərdən, əvvəlki aylardan fərqli olaraq gücləndirilmiş nəzarət profilaktik tədbirləri, sərt karantin rejim qaydalarının təmin olunması və yerlərdə buna ciddi əməl olunması effektiv nəticə verir. Qeyd edək ki, əvvələ baxanda hazırda qayda pozuntuları daha az aşkar olunur. Bu haqda Elşad Hacıyevin özü bildirir. Sevindirici haldır ki, sərt karantin rejimi çərçivəsində görülən işlər bəhrəsini göstərir.